Ölkədə və dünyada baş verən ən son hadisələrdən xəbərdar olmaq üçün kanala abunə olub, videonu bəyənib, paylaşıb, bizə dəstək ola bilərsiniz. İndi isə keçək xəbərə. İran prezidenti İbrahim Rəisini daşıyan helikopterin İranın şərqi Azərbaycan vilayətindəki Varzıqan şəhərində sərt eniş etdiyi açıqlanıb. Səyyar TV xəbər verir ki, bu barədə İrna yazıb. Bildirilir ki, xilasedicilər hadisə yerinə yola düşüb. Helikopteri sərt eniş etdikdən sonra göyərtədə olan İran prezidenti İbrahim Rəisi və Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan avtomobillə Təbrizə yola düşüblər. Qeyd edək ki, helikopterdə Təbrizin İmam Cüməsi Ali Haşim, Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan, Şərqi Azərbaycan valisi Malik Rəhməti və bir neçə başqa siyasi xadim də olub.